2019-cu ilin birinci yarısının yekunları Azərbaycanın inflyasiya və digər makroiqtisadi göstəricilərlə bağlı hədəflərinə nail olduğunu göstərir. İlin ilk 6 ayında inflyasiya 2,5% təşkil edib. Baxmayaraq ki, inflyasiya aşağı səviyyədədir, ancaq bəzi hallarda süni qiymət artımı da müşahidə olunur və bu məsələ ilə bağlı müvafiq qurumlar ciddi məşğul olmalıdırlar. Mənə məlumat verilən kimi dərhal göstərişlər verilir. Yəni, istehlak bazarına daim nəzarət olmalıdır. Çünki burada kartel sövdələşmələri də istisna deyil və əlbəttə ki, biz süni qiymət artımına yol verə bilmərik. Çox ciddi nəzarət mexanizmi olmalıdır və bu sahə daim diqqət mərkəzində olmalıdır. Bəzi məhsulların qiymətində baş verən artım isə süni amillərlə bağlı deyil. Bunun obyektiv səbəbləri var. Bu, ilk növbədə idxal olunan məhsulların dünya bazarında qiymətinin artması ilə bağlıdır. Buna misal kimi texnoloji avadanlıq, gübrə və s. məhsulları göstərmək olar ki, onların qiymətindəki dəyişiklik Azərbaycanda istehsal prosesinə də öz təsirini göstərir. Bizim ölkəmizdə, yəni ki, bugünkü gündə 2%-ə qədər, 3%-ə qədər inflyasiya tam bugün, onun səbəbi birinci təbii ki, idxal olunan məhsullardadır və ikinci də bugünlə bilirik ki, bizim ölkəmizdə də biz gördüyümüz kimi sosial təminatla əlaqədar ölkəmizdə görürsünüz artıq milyardlarla pul xərclənir. Bu isə öz növbəsində təbii ki, pul kütləsinin artırımına gətirib çıxardır. Bu isə 2%-ə qədər inflyasiya bu normal bir sağlam bir vəziyyətdir. İqtisadçı Emin Qəribli deyir ki, inkişaf edən iqtisadiyyatlarda inflyasiyanın baş verməsi tam təbii prosesdir. Onun sözlərinə görə 3-4%-ə qədər inflyasiya hətta ölkələrin inkişafına xidmət edir. İnflyasiya səviyyəsi aşağı olan bəzi ölkələr müxtəlif yollarla qiymət artımını özləri stimullaşdırır. Hətta mən sizə qeyd edeyim ki, bəzi ölkələrin monetar siyasətdən həyata keçirilən qurumlar bu iqtisadi inflyasiyanın müəyyən dərəcədə 0-1%-ə qədər enən şəraitdə müəyyən stimullaşdırılmasına dair addımlar atırlar. Bax, bu günlə baxsaq, dünya iqtisadiyyatı üzrə uçot dərəcələr, əksər ölkələrdə uçot dərəcələr aşağı düşür. Uçot dərəcələrin aşağı düşməsi özü pul kütləsinin artırımına və nəticədə müəyyən dərəcədə inflyasiyanın artırımına gətirib çıxardır. İnkişaf etmiş ölkələrdə bu olasın 2%-ə qədər, inkişafda olmuş ölkələrdə 4%-ə qədər inflyasiya bu tam qəbul olunan və sağlam bir inflyasiya. Qiymətlərin süni artımı ilə mübarizə ilə yanaşı, hökumət qiymətlərin stabil saxlanılması istiqamətində də kifayət qədər stimullaşdırıcı tədbirlər həyata keçirir. Sahibkarlara güzəşli kreditlər təklif olunur. Vergi yükü əhəmiyyətli dərəcədə azaldılır. Bütün bunlar daxili bazarın qorunması, inflyasiyanın qarşısının alınması istiqamətində effektiv tədbirlərin həyata keçirildiyini göstərir. Səbuhi Turan, Ramin Şahbazov, ATV Xəbər.